İctihanın həbs etdiyi Şəmkirin sabiq icra başçısı Alimpaşa Məmmədov açılan cinayət işində adı keçən Fənim Xəlilovla şəxsi münasibəti olduğunu mənlər şairnəm Tovuzlu, Dədəfa və Şərifov arasında qalmaqal yenidən alovlanıb. Ötən gün yayımlanan xəbərdə iş adamını həmin ixtılarla bir zamanlar eşq yaşaması barədə məlumatların dərç olunması hər ikisə nəçə arasında gərginliyi daha da artırdı. Dəfa Şərifova yayılan xəbərə cavab kimi Instagramda açıqlama yayıyaraq Xəlilovla hələ də ailəli olduğunu bildirir. Dəfa həmkarını təhqir etməkdən belə çəkinmir. Evliyə çıxdığım gündən demişəm ki, həmin şəxslə 6 ildir ailəliyəm. Bizim bir qız və oğluğumuz var. Bunları əvvəllər açıqlamağımın səbəbi odur ki, məclis sahibləri dəvət edərkən bilsinlər ki, evliyəm və ona görə davransınlar. Mən bəziləri kimi həyat yoldaşlarının ayağını əllini göstərirəm ki, məsə adjıq vermək, verdiyi hədiyyələri reklam etmək istəməmişəm. Bununla gündəmə gələn insan deyiləm. Xanım müğənni ilə şəkil məyan yana qoyursunuz. Bir kişinin həyatında çox qadın ola bilər. Həyat yoldaşımın keçmişinə görə qöyməyə bilmirəm. Əsas odur qadının keçmişi təmiz olsun. Mənim səhvim deyil. Həyat yoldaşımın həyatında 3, 5, 6 dəyəti bədlə olan insanlar olub. Şərifovun qalmaqallı açıqlamasından sonra Şəbnəndə mətbuatə video açıqlama yayıb, məsələyə münasibət bildirib. Müğənninin vəfanın keçmişini xatırladaraq ona susmağa məsləhət görür. Mənim bu şəxslər arasında aldığım şəkilməməlidir. Bir qadınla çıxıb açıqlama yayır ki, mənim qız övladım, ailəm var. Buna görə ona toylara çağırırlar. Biz də ailəli övladımız var keçmişini kim olduğunu unutma 2008-2009-cu illəri sənə xatırladıram olduğun halları unutma yaxşı onları indiki ətrafında olan insanlar yox, mən bilirdim ailəsinin qadrını bilən xanım evdə oturub danışmaz kim olduğunu hər kəs gözəl bilir